Rus sülh məramlıları ilə Qarabağa köçürülüb gətirilən ermənilər arasında yol nəqliyyat insidenti baş verib. Bu barədə erməni mediası məlumat yayıb. Məlumata görə, insidentə Dırnaqarası Milli Təhlükəsizlik Xidməti əməkdaşları da cəlb olunub. Hazırda detallar aydınlaşdırılıb. Qeyd edək ki, bir qədər əvvəl sosial şəbəkələrdə Qarabağda məskunlaşdırılan ermənilərin Dırnaqarası Təhlükəsizlik əməkdaşları adlı qondarma işçiləri Rus sülh məramlılarının kolonunu təhlükəli şəkildə ötüb və bu zaman arzulanmayan hal yaşanıb. Bunun ardınca qondarma qurum işçilərini işdən azad ediblər.